Hazırda Naxçıvandayıq. Məlum görüşlə bağlı burada prosesləri izləyirik. Görüşün əsas müzakirə mövzularından biri təbii ki Iğdır-Naxçıvan qaz boru kəməri ilə bağlıdır. Məlum olduğu kimi hazırda Naxçıvanın təbii qaz ilə bağlı ehtiyacları İran vasitəsilə ödənilir. Daha doğrusu İrandan ödənilir. 2004-cü ildə İranla swap müqaviləsi əsasında artıq o ildən bəri təxminən 19 ildir ki İrandan ödənilir Naxçıvanın mavi yanacağa olan ehtiyacı. Lakin ekspertlər bildirirlər ki, bu İrandan təbii qazla təminat məsələsi baha başa gəlir. Bu baxımdan ki, Astara'dan ötürülən hər 1000 kub metr qaza görə Naxçıvana 15% daha az qaz verilir ki, bu beynəlxalq təcrübədə əslində 5%-dən yüksək olmamalıdır, deyirlər mütəxəssislər. Bundan başqa hələ 2008-ci ildə Naxçıvanda Rəcəb Tayyib Erdoğanla, o vaxt Erdoğan Türkiyənin baş naziri idi, Azərbaycan prezidenti İlham Əliyev arasında görüş baş tutmuşdu və həmin görüşdə də əsas müzakirə mövzusu məhz Naxçıvanın Türkiyə vasitəsilə təbii qazının təminatı məsələsi dayanırdı. Həmin vaxt Prezident İlham Əliyevin görüşlə bağlı açıqlamasında bu fikirlər yer alırdı ki, Azərbaycan Türkiyə bazarını təbii qazından tam təmin etdikdən sonra bu ölkənin artıq Naxçıvanla sərhəd regionları da Azərbaycan qazı vasitəsilə Azərbaycan qazı çatdırılacaq həmin regionlara da məhz bu layihənin təbii davamı olaraq Naxçıvanın özünün də Azərbaycan qazı ilə Türkiyə vasitəsilə təminatı məsələsi yer alır. 2010-cu ildə artıq anlaşma memorandumu imzalanmışdı, amma 13 il ərzində bu layihənin başlanması mümkün olmamışdı. Artıq bu ilin iyul ayında başlandı bu layihənin tikintisi. Ümumilikdə 97,5 kilometrdir. Bunun 80 kilometrlik hissəsi Türkiyə ərazisinə, 17,5 kilometrlik hissəsi Azərbaycan ərazisinə düşür. Azərbaycan ərazisindəki hissənin tikintisinin bitməsi gələn ilin may ayına planlaşdırılır. Türkiyə hissəsində isə işlər 2024-cü ilin dekabr ayında bitməlidir. Ümumilikdə layihənin gələn ilin sonunda başa çatması planlaşdırılır. Hazırda əsas hissələr artıq görülüb. Burada söhbət işə birbaşa tikinti prosesinə başlama məsələlərindən gedir. Təbii ki, Naxçıvanın Azərbaycan qazı vasitəsilə təminatı məsələsi mühüm rol oynayır. Bayaq dediyimiz İran qazı ilə təminat məsələsi üzrə 2004-cü ildə bağlanmış müqavilə artıq 2 ildən sonra, yəni 2025-ci ildə bitməlidir. O müqavilənin müddəti bitməlidir. Amma bugün artıq belə deyək, Türkiyə vasitəsilə Naxçıvanın qazla təminatı məsələsi İrandan qazın dayandırılması mənasını vermir. 2025-ci ildən sonra İranla olan müqavilə uzadılar mı, bitər mi? Uzadılmaz mı? Artıq bu məsələlər o dövrə aiddir, amma hazırda əsas məsələ Naxçıvanın məhz Azərbaycan qazı ilə Türkiyə vasitəsi ilə Azərbaycan qazı ilə təmin olunması məsələsidir. Bugünkü görüşdə digər məsələlərin də müzakirəsi gündəmdədir. Naxçıvandayıq, prosesləri izləyirik. Növbəti canlı bağlantılarımızda daha ətraflı məlumat verə biləcəyik.